İşğaldan azad olunan ərazilərdə radio və televiziya yayımı məqsədilə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Radio Televiziya Yayımı və Peyk Rabitəsi İstehsalat Birliyinin mütəxəssisləri Şuşa Radio Televiziya Yayım Stansiyasının işini bərpa ediblər. Stansiyada rəqəmli TV yayım avadanlığı, anten feeder sistemi və 10 televiziya kanalın PEK'dən qəbulu üçün baş stansiya avadanlığı qurulub istismara verilib. Avadanlıqların elektrik enerjisi ilə təmin olunması üçün müvafiq işlər də görülüb və Şuşa Radio Televiziya Yayım Stansiyasından normal yayıma başlanılıb. Artıq Respublika üzrə yayma həyata keçirilən AS TV, Mədəniyyət TV, İdman Azərbaycan TV, İctimai TV, CBC TV, CBC Sport, Real TV, Xəzər TV, Azad Azərbaycan TV və ARB24 telekanalları Şuşa, Xankəndi şəhərləri və Xocalı, Ağdam, Bərdə rayonları eləcə də ətraf yaşayış məntəqələrinə yayımlanır. Eyni zamanda Azərbaycan radiosu və İctimai FM radiosu stereo, yəni tam keyfiyyətli rejimdə Şuşa, Xankəndi, Mingəçevir, Yevlax şəhərləri və Xocalı, Ağdam, Bərdə, Göyçay rayonları eləcə də ətraf yaşayış məntəqələrini əhatə edir.